neyi vətən üçün qurban verməzdiniz, Qarabağ üçün? Hər bir şey mi? Əlbəttə ki, hər bir şey qurban verərdim vətən üçün. Vətən hər kəs əzizdir, hər kəs üçün doğmadır. Ona görə məncə hər kəs hər bir şeyindən keçməlidir. Belə izah edeyim sizə. İndiki nəsillər, indiki cavanlar şəhid olmalıdır ki, gələcəkdəki nəsillərimiz daha gözəl yaşasın. Onun üçün biz əlbəttə ki, canımızı qurban verməliyik. Hər kəs övlad, hər bir anaya, ataya övlad əzizdir. Amma heç bir müharibə indiyə kimi qansız bitməyib, bitə də bilməz. Onun üçün bizlər əlbəttə ki, torpaq uğrunda ölməliyik. Torpağa hər birimizin canı torpağa qurban olsun. Ona görə əlbəttə ki, hər bir şey qurban verərəm. Elə bir şey yoxdur. Hər şey qurban verərdim. Şey. Yani. Bəli, vətən üçün hər şey. Təşəkkür edirik. Hər şey, canımı da verərdim. Mənə də çağırıblar, gedəcəm. Hər şey, canımı, qurbanı, həyatımı. Həyatımı, nəyim var hamısını. Hər şeyi. Hər şeyi. Hər şeyi qurban verərdim Qarabağ üçün. Qarabağla, köyünən adamlar hamısı ilə fikirləşir. Hər şeyimizi verərdik, canımızı verərdik. Ən əziz şey canımızdırsa, yəni onu keçərik də verərdik. Yəni Qarabağ qurbandır canımız. Verilməyəcək bir şey yoxdur axı. İnsan üçün ən şirin olan candır. Onu da belə bizim şəhidlərimiz qurban verir. Allah onların hamısına rəhmət eləsin. Mən yaxınlarım da torpaq uğrunda canından keçib. Amma biz fəxrlənməliyik ki, bizim elə iki doğumlarımız var. Hələ xanımlarımız da var ki, onlarla da fəxrlənməliyik var ki, dəqiqə çiğin-çiğinə yəni orada mübarizə aparırlar. Yani qurban verilməyəcək bir şey yoxdur. Qanımı da verərəm, canımı da verərəm. Bax, belə olmayan Qarabağdakı evim də qurbandır. Hər şeyi qurban verərəm Qarabağ üçün. Tək oranın torpağına əyağımdəysin. Tək oranın torpağın vətənimi bircə dəfə də olsa görüm. İnşallah görəcəyik də bu gedişlə də. Ali Başkomandanın sayəsində, gözəl güclü ordumuzun sayəsində inşallah da görəsiyik. Vətənlə bağlı ümumiyyətlə elə bir, məncə elə bir məfhum yoxdur. Yəni, vətənə hər bir şey fədadır. Vətən uğrunda ölməyə də dəyər, öldürməyə də dəyər. Yəni, hər an canımızdan, qanımızdan keçməyə hazırıq. Qurban verməzdim öz ailəmi. Çünki onlar mənim üçün çox dəyərlidir. Fərqli cavab. Amma qurban verərdim. Gəncliyimi, işimi falan, hər şeyimi qurban verərdim vətən üçün. Çox sağ olun, təşəkkür edirik.